İnsanların isteğine göre, misal için Kafkas Üniversitesi'de, Turizm Üniversitesi'de yüksek yer tuturlar. Demek insanlar o üniversiteleri seçirler. Böyle üniversiteler bizde var. O çox xoş bir yani nəticədir ki, artıq bax onları seçilir. Bu elə Bologna prosesində keçidin bir mərhələsidir. Bax Bologna Universitetinin tətbiq etdiyi sistem çox yani maraqlı və çox nəticəsi olan bir sistemdir. Orada yani inana bilmərəm ki, hansısa bir diplomlu uşaq savadsız çıxa bilər. Yani bunu olmazmı ki, yani siz həm də təhsil komissiyasının üzvüsünüz. Bu texnologiyanı götürüb biz başqa sahələrdə tətbiq eləyək. Elə prezident yanında idarəçilik akademiyasının sistemini tətbiq eləyək. Hər universitetin rəhbərliyi var, hər universitetin təmsilçiləri var orada. Demək, mən hesab edirəm ki, universitetlər də demək, öz imiclərinə görə çox ciddi iş aparırlar və istəyərdilər ki, Azərbaycanda seçilmiş universitetlərin arasında olsunlar. Qafqaz Universiteti bu istiqamətdə çoxdan belə iş aparır. Qafqaz Universiteti fərqli olaraq o birisi özəl universitetlərdən demək olar ki, 10 ildir ki, yüksək ballı abituriyent özünə cəlb etmək üçün intellektual potensialı yüksək olan tələbələr özünə cəlb etmək üçün onlara müəyyən demək maddi imkanlar da yaradırdı. Onları ödənişsiz təhsil verirdi. Və bu il biz birinci dəfə demək dövlət sifarişli yerlərin almışdıq demək dövlətdən və artıq dövlət sifarişli yerlərdə hüquq kazanan, oxumağa hüquq kazanan uşaqlar özləri universitetləri seçirdilər. Fərqi yox idi. Onlar özəl universitet seçirdilər, yoxsa dövlət oranda seçirdilər. Və onlar əsasən bu demək Qafqaz Universitetində 50%-dən çoxdur. Demək dövlət hüququ, dövlət hesabına hüquq kazanan uşaqlar gəlib burada oxuyurlar. Bu da onu göstərdi ki, həmin universitet çox düzgün təhsil politikasına aparır. Yəni oranı bitirən tələbə də sabah işsiz qalmır. Bəli, bu da çox vacib bir məsələdir. Və artıq mən bilirəm ki, bizim çox universitetlər məzun mərkəzləri, məzunların işinlə, məzunları gələcəkdə işlə təmin olmaq üçün bəli, demək bu mərkəzlərlə işləyirlər. Amma elə sahələr var ki, misal üçün o sahələrdə insanlar bilirlər ki, bizdə misal üçün tip sahəsində Bakıda iş yerləri yoxdur. Demək, regionlarda iş yerləri var. Amma tip universitetinə gəlib oxumaq istəyən hər bir şəxs fikirləşir ki, o tibb universitetini bitirəndən sonra mütləq Bakıda qalmalıdır, Bakıda işləməlidir. Və hətta o universitetə gedəndə bilir, bəlkə də o işsiz qalacaqdır, çünki yer yoxdur, iş yerləri azdır. Amma yenə də o universitetə gedirlər. Bax, ola bilərmi ki, gələcəkdə o tibbə və pedaqoji sahəyə plan azaldılsın? Çünki bir çoxları işsizlər. Elə bizim öz əməkdaşlarımızın arasında nə qədər var ki, tibb universitetinin kifayət qədər müalicə işi, profilaktika fakültesini bitiriblər, stomatologiyanı bitiriblər, uşaq həkimliyini bitiriblər, amma gəlib bizim yanımızda texniki işlərdə işləyirlər. Yəni bu özü nəticədir ki, tibb universitetini bitirib, əgər bu həkim işləyə bilmirsə, niyə onu davam edib oxuyurlar? Həkim işləyə bilmirsə, iş yeri yoxdursa Bakıda. Amma mən bilirəm ki, kəndlərdə bizdə iş yeri var. Mən bilirəm ki, regionlarda bizdə iş yeri var. Onlar gedib doğrudan həkim olmaq istəyirlərsə, onlar gedib regionda da işləyə bilərlər axı. Məsələ belədir. Hər halda regionda da, yəni o inkişaf onu çəkməlidir də, o gənci orada çəkmək üçün inkişaf olmalıdır. Burada belə bir məsələ var. İnsanların təhsil almaq hüququ var və insanların işinin təmin olunmaq hüququ var. Bu təhsil almaqda ola bilsin ki, insan elə bir ixtisas seçə bilər ki, o ümumiyyətlə, demək, iqtisadiyyətdə belə tələbat yoxdur. Amma insan bu sahəni seçir və təhsil alır və heç kim deyə bilməz ki, siz bu sahəyə getməyin. Məsələ ondadır. Mələkə xanım, siz tələbə qəbulu üzrə dövlət komissiyası olaraq hər il şagirdlərin bilik səviyyəsinin statistikasını aparırsınız. Son 5 ili götürsək, səviyyə qalxıb yoxsa hələ də yerində qalıb? Siz bu araşdırmalar, mən deyə bilmərəm ki, bir parametrə görə aparılır və deyək ki, tutalım ki, bu X artıb, ya da bu Y artıb, ya da azalıbdır. Məsələ ondadır ki, biz həmi regionlar üzrə bu araşdırmalar aparıq. Ümumiyyətlə, ölkə üzrə aparırıq, hər bir fən üzrə bu araşdırmaları aparırıq. Əsas məsələ nədir? Əsas məsələ odur ki, imtihanda iştirak edən şəxslərin, misal üçün, 5%-i çox yüksək nəticə göstərirsə, 500 baldan yuxarı nəticə göstərirsə, ən aşağı nəticə göstərən uşaqlar, 0-100 bal arasında nəticə göstərən uşaqlar, onlar da 5% olmalıdır.
Başa düşürsünüz. Ama bizde 37 faizdir, 40 faizdir. İndi bir il olur ki 36 faiz olur, o birisi olur ki 40 faiz olur, o birisi il olur ki 37 faiz olur. Ama 35'ten aşağı düşmür. O 35 faiz en azı demek bu 5 il arasında 0-100 bal arasında netice gösterir. Bu da onu gösterir ki indi 700 bal bütün programı bilen uşaqdırsa, 300-350 bal programın yarısını mənimsiyen uşaqdırsa, bu demektir ki orta məktəbi bitirən uşaqların təxminən 35% ümumiyyətlə proqramı mənimsəmir. Bax, bu çox belə bilik 2 qiymətində mənfi deyə bilərəm. Amma biz gözləyirdik. Amma hamısı attestat alır. Yox, biz gözləyirdik ki, bu attestat qiymətləri mən xahiş edirəm bir fakta fikir verəsiniz. Orta bal Azərbaycan bölməsində bizdə 136 idi təxminən. Orta bal Rus bölməsində 200-dən biraz yuxarıdır. 217 yoxsa 215 idi. Demək, nə üçün belə fərq var? Çünki Rus bölməsində biz Azərbaycan dil imtihanında keçiririk və orada həmin o aşağı nəticə göstərən uşaqlar artıq Azərbaycan dilində kəsilirlər və əsas imtihanda onlar demək 200 baldan yuxarı nəticə göstərirdilər. Biz hesab edirdik ki, attestat imtihanlarını da verən uşaqlar və attestatdan da kəsilənlər var axı. Mən bilirəm ki, 17 min keçən il attestat almamışdır o uşaqlar. Bəs onlar neçə bal toplamışdılar? Bizim imtihana gəlsəydilər nə qədər bal toplaya bilərdir? Bu sual altındadır və mən onu da deyə bilərəm ki, 20%-dən çox uşaq attestat alıb və heç ümumiyyətlə sənədlərini bizə vermir. Təbii ki, o 20% demək məzunlar hamısı nə Sorbonna, nə də Cambridge-ə gedib qəbul olmurlar. Ola bilsin, onların arasında nadir hallar kimi 3-4 nəfər özləri gedib xaricə qəbul olunurlar. Amma əsasən onlar ümumiyyətlə təhsili davam etmək istəmirlər. Və sonra bizə gələnlərin arasında 37% 0-100 bal arasında nəticə göstərir. Bax, bu bizi çox narahat edir. Başa düşürsünüz. Qalan göstəricilər misal üçün biz seçirik o 100 min imtihan verirsə onların arasında biz yalnız 25 mini seçirik. 25-26 min indi nə qədər yer təqdim olunursa 28 min olur. Və bu uşaqlar hamısı 300 baldan yuxarı nəticə göstərənlərdir. Kimi biz seçirik. Təbii ki, elə ixtisaslar var ki, orada 500 bal toplamayıbsansə həmin o tibb ixtisasları. 500 baldan aşağı heç kim o ixtisasa qəbul oluna bilməz. Amma elə ixtisaslar var ki, 300 balla da qəbul olmaq mümkündür. Elə ixtisaslar var ki, 200 balla da qəbul olmaq mümkündür. Xüsusilə ailətdə olan demək ali məktəblərə. Bu uşaqlar qəbul olunurlar. Bu uşaqlar ixtisaslarını seçəndə çox zaman onların istəyi, bilirsiniz, onların bilik səviyyəsi ilə uyğun gəlmir. Bax, onda həmin o məsələ ortalığa çıxır ki, onlar bu ixtisasları yalnız diplom almaq naminə seçirlər. Xüsusilə bu müəllimlik demək ixtisaslarıdır və belə ixtisaslar var. Bunu seçirlər. Bu seçim sərbəstdir. Başa düşürsünüz. Təhsil qanunumuzda belə yazılıbdır və ümumiyyətlə heç zaman tələbə qəbul üzrə Dövlət Komissiyası heç kimi, heç bir ali məktəbə, heç bir ixtisasa güclə göndərməyibdir. Uşaqlar özləri öz ballarını bilirlər və öz ixtisaslarını seçirlər. Təbii ki, bu çox ciddi bir məsələdir. Bu məsələyə valideynlər, demək, həmin uşaqların müəllimləri çox ciddi yanaşmalıdır, məsləhət vermək lazımdır. 17 yaşında uşaq gələcək öz talehini seçir. Hansı sahəyə bunun istəyi var, hansı sahəyə bunun istedadı var, hansı sahədə bunun biliyi var? Biz indi sınaq imtihanlarını keçiririk. Bax, sınaq imtihanları zamanı aprel ayından başlayıbdır da, biz birinci sınaq imtihanını bu bazar günü keçirdik. İndi mütəmadi olaraq hər bazar günü bizdə ən azı hər bazar günü 20 regionda belə imtihan keçir. Uşaqlar bal toplayıb artıq deyə bilərlər ki, bu ixtisas üzrə, bu ixtisas qrupu üzrə mənim filan qədər balım var. Müqayisə eləyə bilərlər öz nəticələrini keçən ilki qəbul nəticələrindən və ixtisaslarını düzgün seçə bilərlər. Məlik xanım, çox az vaxtımız qalıb, 30 saniyə vaxtımız qalıb və bir soruşmaq istəyirdim. Sizcə, bax, uşaq neçə yaşında artıq müəyyən etməlidir ki, bu hansı ixtisası seçsin? Yoxsa elə böyüyüb 11-ci sinifdə qərar verməlidir? Bilirsiniz, hətta mən elə gəlir ki, bəlkə də 1-ci, 2-ci kursda da bu hələ ümumi təhsil alıb, sonra 3-cü kursda daha ciddi ixtisası seçə bilər. O istiqaməti seçə bilər birinci, ikinci kursda və biz bu ixtisasların təsnifatı dəyişəndən sonra bu yolla da gedirik. İxtisaslar birləşir və birinci, ikinci kursda ümumi istiqaməti seçib, sonra 3-cü kursdan sonra onlar daha ixtisası seçə bilər. Təşəkkür edirəm, Məlikə xanım. Gəldiniz və suallarımızı cavablandırdınız. O qədər savadlı və maraqlı danışdınız ki, 20 dəqiqə necə keçdi heç bilmədik. Çox sağ olun. Nəzər öhdəsində biz bu